Mayın 24-dən 26-sına dək Azərbaycan ordusunun Kəlbəcər və Gədəbəy rayonlarında yerləşən mövqələri Ermənistan Respublikasının Geqarkunik vilayəti ərazisindəki düşmə mövqələrindən fasilələrlə atıcı silahlardan atəşə tutulub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Eyni zamanda Ermənistan tərəfi təxribat məqsədi ilə Şuşa şəhəri ətrafında yerləşən postlarımız istiqamətində avtomat silahlardan havaya atəş açıb. Cavab atəşi açılmayıb, itki yoxdur. Biz Bakı və Yerevanla mütəmadi təmaslarımızı ən yüksək səviyyədə davam etdiririk. Hərbi sərhəd xidmətləri və təbii ki, xarici əlaqələr agentlikləri vasitəsilə operativ rabitə qurulub. Sərhəd hadisəsinə gəlincə, bunun Qarabağ problemi ilə heç bir əlaqəsi yoxdur. Əsas səbəb Sovet vaxtından bəri miras qalmış Ermənistan-Azərbaycan sərhədinin beynəlxalq hüquqi cəhətdən formalaşmamasıdır. Biz belə vəziyyətin müstəsna olaraq dinc danışıqlar yolu ilə həll edilməsi qənaətindəyik. Uzun müddətli həll yolu kimi Ermənistan-Azərbaycan sərhədinin demarkasiya və delimitasiya prosesinin başlamasını görürük. Rusiya buna hər cür kömək etməyə hazırdır. Bu sözləri Rusiya Xarici İşlər Nazirliyinin rəsmisi Maria Zaxarova bugün keçirdiyi brifinqdə deyib. Magazin! Magazin! Sən magazin! Hey! Magazin, bilet! Atar bura, qocan, de magazin çıxart. Hey! Tənis duruşu! Magazin! La magazin! Hey, быстрее! Давай! Быстрее! Давай! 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 Назад, назад, все. Давай, блядь. Эй!